Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bu gözəl gündə dəyişməz ünvanımızdan salamlayıram sizləri. Hər birinizə can sağlığı arz edirəm. Əhvalınız yüksək olsun. Evinizdə hər zaman ruzi bərəkət olsun. Ən əsası isə canınız sağlam olsun. Bugün də sabahımız açıldı. Hər açılan günümüzə, hər anımıza, hər saniyəmizə şükür edək. Şükür ki, varıq, həyatdayıq, doğmalarımızın səsini eşidirik və bugünümüzə belə gözəl dualarımızla başladıq. Hə, əzlərimiz, hər zaman bilirsiniz ki, bizim studiyamızda gözəl qonaqlar olur, poeziya söykənirik, musiqimiz olur, daha nələr, nələr, bütün bunları elə bizim bu sabahdan izləyəcəksiniz. Bugün çox gözəl bir mövzu ətrafında söhbət edəcəyi həyat bir poeziyadır. Poeziya özü bir həyatdır. Poeziyamızın dünənini və bugününü danışacağıq. Odur ki, diqqətlə bizi izləyin, əzlərimiz. Çünki birazdan bizim studiyamızda qonaqlarımız da olacaq. Amma səhər-səhər ilə poeziyadan söz düşmüşkən, elə istədim bir gözəl bir şeir səsləndirim. Daha sonra isə qonaqlarımızı dəvət edəcəm. Deyir, ürəyim özümdən vəfalı imiş. Sən məni atmısan, ürəyim atmır. Arxanca qapını örtən əllərim, neyləyim, acizdir, ürəyə çatmır. Səni məlhəm bilib yarama sıxdım. Qanadı yaramın, gözü açıldı. Ərköyün ürəyim sözümdən çıxdı. Süründü arxanca, dizi açıldı. Yeridin baxmadın ayaq altına, üstünə bastığın ürəyim idi. And verdim, əzdiyin eşqin adına, incitdin, o mənim ürəyim idi. Ürəyim özümdən vəfalı imiş. Bəli, bu gözəl şeiri Kölgəm adlı bir insan yazıb, çox gözəl bir şeirdir. Mən ümumiyyətlə onun şeirlərini çox sevirəm. Özünə bir deməli ad qoyub, yəni təxəllüs qoyub ki, Kölgəm, mən onu salamlayıram efir vasitəsilə. Səhər-səhər mən istərdim ki, studiyamıza dəyərli qonağımızı dəvət edim. Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm mükafatı laureatı, sevilən şairəmiz Səadət Osman qızı bugün bizimlədir. Buyurun, gəlin, xoş gəlmişsiniz, sabahınız xeyr olsun. Çoxdandır da, Səadət xanım, biz görüşmürük, amma bugün elə yeri gəlmişkən poeziyadan danışırıq sizinlə bərabər. Necəsiz? Sağ olun, əhvalınız necədir, səhərli necə açmışsınız? Çox sağ olun, yaşayın. Gəlin, bir üzümüzü belə tutaq bizim dəyərli operatorlarımızı. Salamlayaq. Salam, xoş gördük sizi bu gözəl gündə. İşin atdığı könül xoşluğu arzulayıram sizə. Necəsiz? Sağ olun. Hər şey gözəldir. Allaha şükür. Çoxdan da gəlmirsiniz bizim proqramımıza. Gəlmişim. Nə məsələdir? Gəlmişim. Bir ildir gəlmirsiniz. Əsas odur canınız sağlam olsun. Bugün bizimləsin. Bugün poeziyadan danışacaq. Odur ki, bizi o ədəbiyyatı sevənlər, poeziyanı, şeiri, şeiriyyatı sevənlər diqqətli olsun. Çox gözəl Səadət xanımın şeirləri var ki, yəni o silsilə şəkildə hər birini dinləyəcək. Hə, indi sizi yerinizi alaq və bizim, mən tamaşaçılarımızdan çox xahiş edirəm, zəng vurmayın, onsuz da biz zəngləri açmırıq. Yəni, baxıram ki, elə zəng vurursunuz, SMS yazın. Sözlər ola bilər, təbriklər ola bilər, xoş sözlər yaza bilərsiniz. Biz onların hamısını bir-bir səsləndirəcəyik. Hə, indi isə bizim əzlərimiz, musiqili qonağımız var və mən onu da studiyamıza dəvət edirəm sevə-sevə. Hər zaman studiyamızda onun gözəl ifalarını eşidirik. İstedadlı müğənnimiz Rəsul Kazımov bugün ifası ilə proqramımızda qonaq. Dedim ki, yal yaşad, yaşadmadın ki. Sənin hər sözünə çox aldanmışam. Könlümü vermişəm, qorumadın ki. Sən onun nazıyla oynamadın ki. Dedim ki, yal yaşad, yaşadmadın ki. Sənin hər sözünə çox aldanmışam.
daha toptan kesip ömür yaşımla. Unut bu sevdiğini siyahdaşımla, bir de güdermedim sevgi bağımla. Bu sahte eşkine çok aldanmışam, daha toptan kesip ömür yaşımla. Unut bu sevgini siyahdaşımla, bir de güdermedim sevgi bağımla. Bu sahte eşkine çok aldanmışam. Ezelden terhimiz deyibli daşa, bir de gezen veri el ele koşa. Senin her nazına çok aldanmışam. Sen Allah bu yolda el seçey daha. Ezelden terhimiz deyibli daşa, bir de gezen veri el ele koşa. Senin her nazına çok aldanmışam. Senin her nazına çok aldanmışam. Könlümü vermişim korumadın ki, sen onun nazıyla oynamadın ki. Dedim ki yan yaşan yaşatmadın ki, senin her sözüne çok aldanmışam. Könlümü vermişim korumadın ki, sen onun nazıyla oynamadın ki. Dedim ki yan yaşan yaşatmadın ki, senin her sözüne çok aldanmışam. Daha toptan kesip ömür yaşımla, unut bu sevgini siyahdaşımla. Bir de güdermedim sevgi bağımla, bu sahte eşkine çok aldanmışam. Daha toptan kesip ömür yaşımla, unut bu sevgini siyahdaşımla. Bir de güdermedim sevgi bağımla, bu sahte eşkine çok aldanmışam. Sen Allah bu yolda el seçey daha, ezelden terhimin deyibli daşa. Bir de gezen veri el ele koşa, senin her nazına çok aldanmışam. Sen Allah bu yolda el seçey daha, ezelden terhimin deyibli daşa. Bir de gezen veri el ele koşa, senin her nazına çok aldanmışam. Senin her nazına çok aldanmışam. Senin her nazına çok aldanmışam. Hoş gelmişsiniz. Sabahınız hayırlı olsun. Necəsiz? Yaxşıyam, sağ olun. Siz necəsiz? Biz de yaxşıyıq. Minnətdaram. Salamlayaq bizi izleyenleri. Bizi izleyen, ekran karşısında bizi izleyen tamaşaçılarımıza salamlayıram. Sizi salamlayıram. Şahirə xanımıza salamlayıram. Minnətdaram. Dəvətinizə görə sizə. Çox gözəl. Buyurun, əyləşin. Bax, bugün biz poeziyadan danışırıq. Mahnının sözləri kimə aiddir? Bax, bu haqda danışaq. Buyurun. Mahnı Elxan Qaraxanoğluya aid bir mahnıdır. Aha. Onunla biz bir verişdə olduq. Şəhərlə xanımın verişində. Və onun oxuduğu mahnı mənə çox xoş gəldi. İcazəsini aldım. Dedi, buyur qardaşsan, oxuya bilərsən, səsim var, yaxşıdır, xoşuma gəlir, oxu. Onun mahnısı da oxudum, özündən də icazəsini. Çox gözəl, uğurlar. Səadət xanım, bax, bugün biz poeziyadan danışırıq. Özünüz də bilirsiniz ki, ümumiyyətlə, şairlər ədəbiyyatı daha çox sevirlər. Yəni, ədəbiyyatı sevməyən insan yoxdur. Poeziya, bax, bizim üçün, bax, bugün istərdim ki, Səadət xanım, gəlin poeziyamızın dünənindən, bugünlə baxaq. Həyat poeziya, poeziya həyat deyilmi? Əlbəttə. Poeziyanı həyat yaradır. Poeziya həyatı yaşadır. Yəni, hər dövrün öz poeziyası var. Hər dövrdə yaşanan poeziya sonra həyatın özünü yaşadır. Öz aləmində özünü yaşadır. Həyatın poeziyası və poeziyanın həyatı deyəndə biz bu birləşmədə həyatın özünü görürük. Hələ Ulu Nəsimidən bəri bizim poeziyamız, Azərbaycan poeziyası döyüşə-döyüşə, sınana-sınana gəlib bu dövrə çatmışdı. Yəni, yaxşı poeziyalarımız, poeziyamız gəlib çatmışdı. Biz nəzər salaq elə
çox da uzaq olmayan bir dövrə nəzər salsaq, repressiya dövrü, Böyük Vətən müharibəsi dövrü, onda yazılan şeirlər, düzdür, biz əvvəllər də deyə bilərik, yazılan şeirlər, məsələn, repressiya dövründə Mikail Müşfiqin Oxu Tar şiirinə nəzər salında o dövrü, poeziya özündə o dövrü yaşadır və biz Mikail Müşfiqin şiirində bunu başa düşürük. Yaxud Böyük Vətən müharibəsində Süleyman Rüstəmin Gün o gün olsun ki, qurtarsın dava, dağılsın bulutlar, açılsın hava, silinsin ürəkdən, könüldən ağrı, bir də tapdanmasın vətənin bağrı. Şeiri başlayan, bu bənddə başlayan şeirdə hələ o dövrdə deyirlər ki, əskərlərin içərisində bu bütün əskərlərin dilində əzbər olur və bizə gəlib aktual, yenə də bizdə o aktualdır. Yaxud Səməd Vurğunun yenə müharibə dövründə mənə belə söylədilər adlı şeiri. Bu, bizim indiki dövrümüzdə isə, yəni, bu son dövrlərdə, yəni... Artıq bütün şeylər necə? Formatı dəyişib, hə? İndi şeylər, necə ki, yaşayıb, o şeylər bizi yaradıb, həyat onu yaradıb, bu isə həyatı dövrü öz sətirlərində yaşadıb. Bugün sizə qane edirmi? Bugün şeylər qane edir də, etmir də. Dediyim kimi, şeylər yavaş-yavaş, süzülə-süzülə, döyüşə-döyüşə gəlib yaxşıları qalır nəhayət. Əlbəttə, gəh sərbəst mövzuda yazılır, gəh güya heca vəzlində, amma şeir yazan adam özü bir ədəbiyyatçı olmalıdır, Azərbaycan dilinin qramatikasını yaxşı bilməlidir, vəznlərdən xəbər olmalıdır. Bəzən sərbəst mövzular elə gedir ki, elə bir nağıl danışırsan. Yəni, bugün poeziyamızda çatışmayan, Çatışmayan, çatışmayan cəhət deyə bilmərəm, amma hər halda yəni şeirlər, yaxşı şeirlərlə bərabər belə zəif şeirlər də var. O da ki, gələcək nəslə gedib çata bilməyəcək. Süzülə-süzülə. Gəlisin o beyninizin məhsulu olan gözəl şeirlər bizim birini səhər-səhər eşidək. Buyurun. Bugün Yəni, siz söylürsünüz ki, ədəbiyyatda çatışmayan heç nə yoxdur, hər şey gözəldir. Yox, sözsüz ki, hər dövrdə çatışmayan nəyisə olur, amma dünyadır qadın. Dünyada Adəmi tək qoymamaq üçün Allah bəxş etdiyi Həvvadır qadın. Həyata ilk dəfə övladlar verən dünyanın özünə dünyadır qadın. Həyata mehdilər, həzilər verən, polat tək, ilqar tək oğullar verən, maislar yetirən, əlvanlar verən, mübariz böyüdən, sonadır qadın. Sevgisi məst edir küləklər kimi, zərif deyir, incədir küləklər kimi. Ağlı başdan alan külək çiçəklər kimi həyatdır, röyadır, xəyaldır qadın. Eşqi ilə Fərhada dağlar çarptıran, Qeysi məzun kimi çölə saldıram, kərəm tək aşığı odda yandıram. Şirindir, əslidir, leylidir qadın. Əlinə qalxan da, qılınç da alan, aynalı oynadan, həm qurşaq tutan, ağlı ilə, gücü ilə dövlətlər quran, migardır, həcərdir, tomristir qadın. Həyatda istəyi bir aydın səma, sür uğur gətirsin rütün cahana, Balası çatanda arzuya, kama, hamıdan bəxtəvər, anadır qadın. Elə bu şeirdə görükür, bizə o poeziyanın nəticəsində gəlib çatıb də, əsli də, kərəm də, leyli də, məcnun da, Tomris, dövlət başçı Tomris də. Deməli, bu şeirlər olmasaydı və o şeirlərdə yaşamasaydı, poeziyada həyat yaşamasaydı, düzdür, tarix tarixdir. Tarixi danmaq olmaz, amma hər halda, yaşaya-yaşaya gəlir və gözəl şeirlər bizə çatır, poeziya çatır, insanları rövnəkləndirir. Ümumiyyətlə, şairlər xalqın ürəyidir. Onlar hər birimizin acısını, ağrısını yaşayanlardır. Əlbəttə, şairlər deyirlər, şairlər nəysə Allahdan onlar da, o sözsüz hamımızda var, amma nəysə də bir kölgə yaxın olur. İlham pərisi. Əlbəttə, hər kəsin
hər kəsdə olmayan, bəli, necə ki, rəssamda da hər kəsdə olmayan nəsə var. Fitri istedad olur. Fitri istedad. Şairdə də belə bir ilham var ki, onlar həyatı görürlər və onu duyurlar, yaşayırlar. Kimsə harasa gedir qonaq, orada baxırsan nə var, yeyirsən, içirsən, amma şairlər elə bir onu həyatı, həmin həyatı gözünün önünə gətirir və şeirə nəzmə çevirir. Çox gözəl. Bax, sizin amma şeirlərinizdə özünə məxsusluq da var. Bu haqda danışarıq, amma şeirdən sonra. Başlayın. Başlayınlar olsun. Bu yaxınlarda mən Şuşaya etmişdim. Yəni, hə, Şuşaya getdim. Mən Şuşada çox olmuşam, yəni bizə yaxın yerdir. Amma Şuşa mənim gəncliyimin, nə bilim, uşaqlığımın ən çox sevdiyim yerlərdəndir. O yerlər gözümün önündən keçdi, həm də o yerləri bir-bir gəzdim. Salam əziz Şuşam, mehriban Şuşam, şükür olsun, yenə də mən sənə gəldim. Dərələrdən keçib, dağlardan keçib, həm cıdır düzündən gül çiçək seçib, İsa bulağının suyundan içib, kəkot çayına həm dəmə gəldim. Şükür olsun, yenə də mən sənə gəldim. Aşıb dolayları, keçib yolları, uca zirvələri, qoca dağları, həsrətlə ötüşən ili, ayları geridə qoyaraq vətənə gəldim. Şükür olsun, yenə də mən sənə gəldim. Nə söyləyim, igidlərim var olsun, çiçəklənib bağ-baxcamız bar olsun, Allahımız üstümüzdə yar olsun, şəhid qanlı torpağını, daşını əyilib öpərək səcdəyə gəldim. Şükür olsun, yenə də mən sənə gəldim. Müzəffər ordunun baş komandanı, yazdı tarixlərə qızıl dastanı, dünyaya tanıtdı Azərbaycanı, sevindi eloba, vəcdəyə gəldim. Şükür olsun, yenə də mən sənə gəldim. Səadətən, səndən ayrı qalmışdım, həsrətindən saralmışdım, solmuşdum, kövrəlmişdim. Bulut kimi dolmuşdum, Vüsalın sevincin bölməyə gəldim. Şükür olsun, yenə də mən sənə gəldim. Nə gözəl. Səadət xanım, çox gözəl şeylərdir. Ümumiyyətlə, sizin şeylərinizdə özünə məxsusluq var. Bax, mənim üçün bugün maraqlıdır. O, nədir o özünə məxsusluq, özünə fərqliliyi? Bunu izah edərdiniz bir şair kimi. Nə barədə fərqlidir? Vətən mi? Yoxsa... Ümumiyyətlə, özünə məxsus sizin şeylərinizdə hər biri fərqlidir. Dağda, dərədən, yaşıllıqda. Yəqin o həmin həyatı yaşamışam, göz önündə canlanıb, tutaq ki, biz Qarabağdan gəlmişik, oraları, qaçdığımız yerləri, daha doğrusu buna pis baxıram o sözə, amma yenə də qoyub gəldiyimiz yerlər, həsrət çəkdiyimiz vətən, onlar da... Yəni onların ağrısını, acısıyla yaşır, sonra da gül çiçək. Çox gözəl, əslində qalsa mən sizə yalnız və yalnız, ümumiyyətlə, yaracı insan onu deyə bilərəm ki, həmişə yazın, yaradın, gözəl şeylər yazın. Və Rəsul, sizlə söhbət etmək istəyirdim, mikrofonu zəhmət olmasa, son zamanlar bu ifalarınızı eşidirəm, əslində qalsa çox gözəldir. Mən həmişə, bax, biz nə deyirəm, deyirəm ki, ümumiyyətlə, insan o deyir ki, məndə istedad varsa, o gizlin qala bilmir. Harada olsa da o parlayıb üzə çıxacaq. Bax, digər kanallara da dəvət alırsınız. Bəli. Elə mi? Mən hər kanallara dəvət alıram. Xuraman xanım, şairəmiz indi iki dənə şiir oxudu. Çox gözəldir. Məsələn, onun sözləri görsən, mən önəm verirəm sözlərə. Məsələn, bizim boynumuzun borcudur ki, belə şiirləri mahnıya çevirə yaşadaq. Çox gözəl məsələn, şiirlərdir. Poeziyada mən çox sevirəm. Mahnıda sözə önəm verirəm mən çox. Bəzən musiqisi yazır, deyir, söz yoxdur. Qulaq asam, söz yoxdur. Amma misal üçün, mən qulaq asdım bu sözlərə. Misal, mən icazə versə xanım, mən... Təbii ki, əlbəttə ki, niyə istəməz ki, onun şeylərini mahnı oxuyasın? Bax, dəvətlər alırsınız digər kanallarda, məsələn, tanınırsınız az bir müddətdə. Ümumiyyətlə, insan bir dəfə efirə çıxdı, o yadda qalan bir sima var ki, bir 5 ay, 6 ay keçdə də insanların yaddaşında bir iz buraxır.
Yaxşı, yaxşı mənada. Artıq siz də baxıram ki, bizim kanallarımızda da maraqlı verilişlərimizdə olursunuz. Digər kanallara çıxırsınız. Bax, o efirlərdə olarkən sizi təbii ki, xoş sözlər deyəndə olacaq. İndi hər birimizdə olur. Xoş olmayan sözlər də olur. Buna qarşı reaksiyanız necə olur? Ümumiyyətlə, mən hər sözün başına ip atmıram. Olur da bir sənət, elə bir sənətdir ki, hər üzü var. Çətin üzü də var, yaxşı üzü də var. Gedirsən efirlərə dəvət edir. Hamı bəyənməz ki bizi. Hamı bəyənə bilməz ki, amma insan özünə güvənməlidir. Mən özümə güvənən insanam. Bəzən o biraz yekəxana kimi çıxmasın. Mənim o səsim varsa, mən sevilirəmsə, niyə də yaxşı olmasın? Mən elə çoxdan oxuyanam, ancaq efirləri çox getmirdim. Şəlalə xanım biz yaxın dostluq, yaxın adını çəkə bilərəm də. Əlbəttə ki. Alim qardaşına. Onlar mənə dedi ki, sənət var, çıxmalısam, səni görməli, xalq istəyir səni dəvət. Yəni istedadın varsa, var da belənsin. Yəni, əlbəttə ki, lazımsa, əmləri. İndi bəzən görürsən, bu kanalda dünən olub, bugün bu kanalda o, bəzən görürsən, sənət də yoxdur, gündə efirdədir. Zamanın qulağının pasını biraz dəyişməliyik də biz. Yox, əslində qalsa, mən bir daha söyləyirəm ki, ümumiyyətlə, bu kanallara çıxırlar, efirlərdə özlərini tanıdırlar. Hər kəs istəyir ki, biz necə ruzi dalınca gedir ki, pulunu qazanır, rahatlanır. Güzel şeydir, əlbəttə ki, yaxşıdır, mən də yaxşı baxıram. Amma ən əsasından, yəni istedadı oldu, olmadı, nə qədər çıxsa da efirə, əgər onun bacarığı varsa, bu sənətə gələndə, yəni artıq insan deyir, hər addımında hansı işi görürsə, birinci başlanğıcda sonunu da düşünməlidir. O efirə çıxırsa, o demək deyir ki, hamını biz sevə bilərik və yaxud da ki, hamı tez bir zamanda parlayacaq, ulduz olacaq. Zaman-zaman o ələkdən keçir, yaxşılar qalır, o birisilər də yavaş-yavaş elə necə gəlmişdilər, mənəm-mənəm deyirlər, sonra da yavaş-yavaş yaddaşdan silinir. Şalaxam, sözlə qüvvət. Əsas odur, yaddaşda gözəl iz buraxasın. Sözlə qüvvət dünənləri mən bir dənə kanalda idim, yaxşı bir kanalda, aparatçısı da biraz belə yaxşıdır, samballı aparatçısı var, məsələn. Məncə aparıcılar hamısı samballıdır, əgər aparıcıdırsa, o samballıdır, deməli, bu da ilə bilir. Belə, həlbəki hamısına bizim hörmətimiz var, sizin şəxsən mən özə hörmətim böyüdür. Təşəkkür edirəm. Bizim dünənlər 4 nəfəri idi, məsələn, hamısı şokda oldular, məsələn, o musiqçilər, yəni belə... Nəydi o şoko? Mahanını dinlədilər. Çox belə, reklam arası mənə çox, yəni dedi sən efirlərimizdə bizim olmasa. Çox gözəl, əsas odur ki, oxuyun, əsas odur ki, səsləndir. Mən istəyirdim ki, bu arada bir SMS-lərimizə də nəzər sallaq. Tamaşaçımız yazıb, salam, sabahınız xeyir olsun. Səadət xanım, necəsiz? Sağ olun, yaxşıyam. Gözəl şeylər yazıblar. Digər tamaşaçımız, şəkilləri atmayın, mən o şəkilləri özümüz burada yaxın, siz şəkilləri çəkib atırlar ki, çox sevirik, izləyirik. Çox gözəl. Özbəkistəndən bizi izləyənlərə salamlar olsun. Saratovdan Sahibə xanım daimi izləyicimiz bizi izləyir, salamlayır və gözəl günləriniz olsun, söyləyirəm, təşəkkür edirəm. Deməli, sabahınız xeyir olsun, qonaqlarınızı salamlayıram, Səadət xanıma can sağlıq arzu edirəm, Rəsul sizi salamladılar. Bir şeir yazıblar, şeiriniz çox uzun olduğu üçün birazdan səsləndirəcəm. Əli Vahid Çaylı, şair publisist bizi izləyir, salamlayıram, Allah işlərinizə avan deyiləsin, çox sağ olun. Digər tamaşaçımız yazıb, sabahınız xeyir olsun, sizi çox sevirik, ədəbiyyatı çox sevirəm, qonaqlarınıza salamlar olsun, minnətdaram sizə, çox sağ olun. Və mən də əlbəttə ki, səhər-səhər yalnız və yalnız onu deyə bilərəm ki, əzlərimiz, çox sağ olun ki, sevirsiniz və bizi izləyirsiniz. Digər SMS-lərimiz də var, bizim deməli, prodüserimiz. Dedi ki, onlara da nəzər salaq, çünki sevə-sevə hər zaman bizim daimi tamaşaçılarımız da bizi izləyirlər, vaxt ayırırlar, xoş sözlər yazırlar. Odur ki, mən Sabirabadın Bala Həşimxanlı kəndindən Yasəf Həkim, sonra Gündüz Həkim, Gülsəfa bəy, Cavad, Xalid və müğənni Şəhrud Cəfərov bizi izləyirlər. Qonaqlarımızı bəyənirlər və söyləyirlərkən sevdiyim insanları dəvət etmişsiniz. Rəsul müəllimi dəstəkləyirlər, minnətdarlığımı bildirəm və sizə də mən yalnız və yalnız deyirəm ki, çox sağ olun. Və onu da deyim ki, əzlərimiz, indi deyirsiniz ki, görəsən bizim müğənnimiz kim olacaq? Beynəlxalq Muğam Mərkəzinin salisti, bizim dəyərlimiz, gözəl xanəndəmiz.
Könül xanım Xəlilzadə olacaq. Onun gözəl ifalarını işləyəcək. Odur ki, yəni bizim ikinci saatimizde qaçırmayın. Çünki musiqi bizim ruhumuzun qidasıdır. Səhhətimizdə biraz problem olan kimi tez deyirik ki, gözəl bir musiqi dinləyək və bu müalicəvi əhəmiyyəti var. Odur ki, ikinci saatimizde izləməkdə davam edin və mən bugün studiyamızda çox dəyərli xanımımızın şiirlərini, ümumiyyətlə mən şeiri çox sevirəm. Düzdür, qiraətçi olmasam da elə uşaqlıqdan həmişə şiirləri söyləməyi sevirdim. İndi isə icazənizlə təşəkkürümü bildirin sponsorumuza, sonra yeni söhbətimizə davam edəcəyizlərimiz. Əziz izləyicilərimiz, proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Bugün səhər-səhər yuxudan oyanarkən özlərini narahat hiss edən, əzgin hiss edən, halsızlıq varsa, nə edim, necə edim demirsiniz, ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bioloji Təbabət Klinikasında inteqrativ tibbin sirləri ilə Alman metodu ilə müalicə və müayinə edirlər. Ekranda görürsünüz, ən müasir cihazlar vasitəsilə tətbiq olunan laboratoriya, fizioterapiya, urologiya, andrologiya, ginekologiya, onkologiya, bütün şöbələrdə çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə Alman metodu ilə müalicə və müayinə edirlər. Odur ki, siz də vaxtında həkimlərimizə müraciət edin ki, tez bir zamanda bütün xəstəliklərə qalib gələk. İndi isə reklam ayrılırıq, daha sonra buradayıq. Diqqətiniz bizim sabahda olsun. Əzizlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, canınız sağlam olsun. Əlbəttə ki, bizim musiqili qonağımız buradadır. Gözəl ifalarını işləyəcək. Hər birimizin sevimlisi, gözəl xanəndəmiz Könül xanım Xəlilzadə bugün bizimlədir və gözəl ifaları ilə proqramımızda. Yanımdan ayrılma, bu benim besimdir.
Eşk olsun, sabahınız xeyir olsun. Çok sağ olun Xurama xanım. Sizleri ve değerli qonaqlarımızı salamlayıram. Bir daha teşekkür ederim ki beni davet ediniz. Siz onsuz da burada oldunuz. Bizim ürəyimiz açılır. Geldiniz. Sağ olun. Çok sağ olun. Diqqətiniz için. Davetimizi kabul etmişsiniz. Sağ olun, vaxt ayrılsın. Bizi izləyənlərə, sizi sevənlərə bu səhər-səhər hamı özü bu mahnını nə vaxt səsləndirmirsiniz? Çoxdandır var bu mahnı. Yox, deyirəm nə vaxt səsləndirmirsiniz? Hamı tez yazır. Könül xanımın mahnısını sakit durun, biz onu dinləyək. Yəni sevirik sizi. İfalarınız da gözəldir. Mən sizləri sevirəm. Məni dinləyən dəyərli tamaşaçıları sevirəm. Yəni çox sağ olsunlar ki, dəyər verirlər istedadlı gənclərə, yəni qiymət verirlər. Teşekkür ederim. Ben de size uğurlar arzu ederim. Benim anam özü bir size sevir. Ve ne vakit programda olursunuz derim ki, ana buyurun bakarsan, demeli hele 8'in yarısıdır. Valla niye göstermiyor derim ama hele saat 9 deyir. Hele vaxta çok var. Hə, bax, Könül Hanım, hemşe ben fikir veririm. Sizin elə bir ki, ifalarınızda, məsələn, söz, düzün, mən həmişə deyirəm ki, o söz var, gəlib keçir, söz var, dəlib keçir, söz hər şeydə vacibdir də. Yəni, adi bir, məsələn, nəsə bir şiir yazırsan, adi bir söz yazırsan, tez deyirsən ki, o başlığın gözəl yazın. Yəni, o indi, birinci o cəlb edir. Söz də belədir, yəni sözlər çox vacibdir, biz belə düşünürük. Və mən çox maraqlıdır, Könül xanım, mahnı seçərkən, mahnının ritmi sizin üçün vacibdir, yoxsa sözlər vacib olur? Mahnı seçerken benim için birinci önemli sözdür. Aha. Çünkü esas tamaşaçı söze kıymet verir. Ondan sonra musiqidir. Düzdür, bizim gençlerimiz indi biraz şəmmahlar, xoş duyurlar. Ama benim zövqümdə həzin mahnıları nəsə daha çok üstünlük verirəm. Bilmirəm nədən de, yəni həzin mahnıları lap çok sevirəm. Ama özüme söz vermişim ki yani biraz şen mahnılara da yani üstünlük vereceğim, ikisi de olsun, hem şen hem həzin. Hem güzel, ama sizde bu güzel alınır da. Onu deyim. Onu siz de deyebilirsiniz de yani. Mən yox, hamı deyir. Yani hakikaten sizde bu ifalar çok güzel. Özünün məxsus tərzdə alınır. Yani buna göre de biz necə de o deyir, insan neysə sevende, hansı bir peşen sevende, orada kimlərsə eyib tapa bilər. Ama sen onu özün onu gözəl təqdim edirsən axı. Seve seve. Ona göre de hamını o deyir, gözler yumulu deyir, yox. Her şey güzeldi. Yani ifalarınız çok güzeldi. Musiqiler seçimler. Çok sağ olun. Yani o, bu yaxınlarda sizin o sevdiğiniz dəfələrlə bir işte ifa elədiyim. Qayıt mahnısının axırdı ki, klipini təqdim elədim. Hə, yani benim resmi YouTube sayfamda var artık. İndi inşallah bu yaxınlarda oca, kanallarda da var. Kanallarda da yani. Həm klipim yayımlanacaq, həm də özüm görsənəcəm. Biraz fasilə vermişdim, ama artık görürüm ki, başlamaq lazımdır. Lazımdır. İnşallah yeni mahnılar üzərində uşaq çalışıram. Sentyabrdan inşallah, yəni tamaşaçılar uşaq məni şəm mahnılar, həzin mahnılar ifələdiyimi görəcək. Allah qoysa o da olacaq, yəni onu da planlaşdırıram. Ay, nə gözəl. İnşallah o da olanda, yəni qabaqçıdan deyəcəm. Eşitim, yeni bir layihələrində var. Bəli, hə, aparıcı inşa kimi. İnşallah kismet olsa olacaq. Nə gözəl, nə gözəl. Çox sevindim. Çox sevindim, uğurlarım bol olsun. Çok hər şeyin ən gözəlinə layiqsiz. Sağ olun, çox sağ olun. Teşekkür ederim. Çok güzel. Rəsul, bir növbəti bir ifaya keçid ala. Ötürək mikrofonu. Arif Səlim babdan vurulmuşam. Nə gözəl. Salamlayırıq Arif müəllimi. Arif müəllim. Yorulmuşam bu hayattan, yorulmuşam. Çalxalanan sular kimi durulmuşam. Bir səhvim var mənim bu hayatta, mənim olmayana vurulmuşam. Yorulmuşam bu hayattan, yorulmuşam. Çalxalanan sular kimi durulmuşam. Bir səhvim var mənim bu həyatda, mənim olmayana mən vurulmuşam. Mənim olmayana vurulmuşam. Bəlkə səhvdir, bəlkə düzdür bilmirəm, ondan başqa bir gözəli sevmirəm.
seni sevmir. Vay sevmesin neynirəm. Heç vaxt mənim olmayana vurulmuşam, vurulmuşam, vurulmuşam. Heç vaxt mənim olmayana vurulmuşam, vurulmuşam, vurulmuşam. Heç vaxt mənim olmayana vurulmuşam. Gündüz sıxmır mənim yadımdan. Zövq almadım heç vaxt başqa birinə. Gedin deyin ona mənim adımdan. Heç vaxt mənim olmayana vurulmuşam. Gecə gündüz sıxmır mənim yadımdan. Zövq almadım heç vaxt başqa birində. Gedin deyin ona mənim adımla. Heç vaxt mənim olmayana vurulmuşam. Bəlkə səhvdir, bəlkə düzdür bilmirəm. Ondan başqa bir gözəli sevmirəm. Məni sevmir, qoy sevməsin neynirəm. Heç vaxt mənim olmayana vurulmuşam, vurulmuşam, vurulmuşam. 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 Heç vaxt mənim olmayana vurulmuşam. Güzel sözleri var, doğrudan da deyir, mənim olmayana vurulmuşam. Çok güzel, salamlayırıq Arif Bey, Arif, doğrudan da Arif, çok güzel bestekardır. Çok güzel şeyler yazır Arif, sen doğrudan da bizim için əzizsən, efir vasitəsilə salamlayıram. Allah o güzel balam, Zehra balamızı saxlasın, amin deyirəm. Ve ben biz necədir? Bir çoxdan da görüşmür deyə, ürəyim dolu deyə, dedim sənə bir iki dənə də sual verim. Mikrofonu zəhmət olmasa ötürək. Biz necədir, bu incəsənət aləmi belədir ki, yəni orada deyir, sənin istəyəndə olacaq, yaxud da ki, istəyən kimi, sevilmiş kimi göstərəndə olacaq və yaxud da ki, sevməyənlər də olacaq. Yəni, hər cür insanlar qarşına çıxır da. Yalan, xəyanət, bəzən belə bir hallarına tez-tez rast gəlirik. Amma özümüzü inanırmış kimi göstəriyor insanlara. Yəni, belə bir hallar yaşayır. Çox gözəl bir mövzuya toxundunuz, Raman xanım. Yəni, həqiqətən çox gözəl bir sual oldu. Yalan danışan insanlardan. Necə baxırsınız? Bax, hər cür yalan var da. Biri var şirin, necə şirin? Yəni ki, bəzən olur ki, məsələn, deyirlər ki, qəlbinə dəyməmək üçün belə bir sözlər, yalanlar da, bədlər edirlər. Belə deyim, yəni mən yalan danışan insanlara çox bir pis baxıram. İnsan gərək dürüst ola. Bəli. Hər şeyin, yəni düzünü deyə də. Bu yalan nə baxsa geç tez üzə çıxır ki, bu insan yalan danışır. Laf deyək ki, deyir ki, mən səni sevirəm. Səndən ötəri ölürəm, sənsiz yaşaya bilmirəm. Bunlar hamısı, yəni yalan cümlələrdə, yəni boş bir mənasız. Biz necədir? Mən belə bir söz deyim. İndi siz bir də bir şey deyim. Yəni, sevən insan onu əməllərində, hərəkətində bak, göstərməlidir. Dildə nə var ki, hamı yetir, səni sevirəm, səni sevirəm. Əsas odur, onu əməlində göstər. Aha. Qoy sənin ətrafında olan insanlar da görsün ki, yəni bu insan səni həqiqətən sevir. Yəni, yalandan sevmir.
Bəli, bax, mən sizinlə razıyam. Əməl də, insanın əməli, o söz, əlbəttə ki, sözünə çox şey demək olar, amma o tətbiq etmək lazımdır. Əməli bəli, indi çox heyif ki, hamısı siz... çox adamlarda dildədir. Yəni, indi mən bir müğənni olaraq hər kəsin içində olduğum üçün, yəni belə insanları tez-tez rastlaşırsınız. Tez-tez görürəm, yəni. Yəni, çalışsınlar, sözlərinə düz olsunlar. Dürüst olsunlar. Dürüst olsunlar, yəni heç kimi aldatmasınlar. Çünki hər şeyin gecə və tezi var. Bax, bu nə baxsa biliniləcək. Əlbəttə ki, heç nə gizli, sirli qalmır. O nə olur olsun, haradansa o yalan varsa, o sızacaq. Bəli, gecə şey, olsa, neçə ayda olsa, evdə olsa üzə çıxacaq. Aysa, mən bir söz deyim, mən istərdim elə bunu kamerama baxıb bizi izləyənlərə də deyim ki, kim ki yalan danışır, deyir, öz ömrün kəsir. Bəli, mənim bir, həmişə bir sözüm var. Dostlarıma həmişə nəsə söhbət düşəndə deyirəm ki, kim neynirsə özünü eləyir. O öz-özünü alladır. Bəli. Düşünür ki, qarşıdakı insanı alladır, amma xeyir, o öz-özünü alladır. Bax, bir sual verəcəm, amma səninlə buyurun. Danışaq da. Heç aldanmışsınız? Bəli, olub. Aldanmışam. O da mənim öz səhvimin ucbatından, saflığımdan. Sonradan yəni başa düşmüşəm ki, yəni hər bir şey yalandır. Hə, ona görə də yalan danışan insanlara nifrət eləyirəm. Çox gözəl, əlbəttə ki. Amma bir şey dedim. Düzdür, aldanmayan, yanılmayan insan elə yoxdur. Elə bir insan yoxdur ki, deyəsən ki, hə, kimsə aldanmayır, mən elə düzəm, o xeyir, elə deyil. Yox, hər bir kəs yanılır da, aldanır da. Amma gərək insanlar çalışsalar, düzün desinlər. Düz hər şeydən gözəl. Bəli, acı olsa rahat da, acı olsa da, sənin xətrinə dəysə də, qəlbinə dəysə də gərək düz danışasan. Bəli. Qoy acı olsun, amma bilsin ki, düz deyir. Çox gözəl. Təşəkkür edirəm. Birazdan yenə söhbətimizi davam edəcəyik. Bilirsiniz də mən bu mövzularda yaxşıyam. Yəni xoşum gəlir bu mövzular haqqında danışmaq. Ondan sonra əzizlərimiz, əziz izləyicilərimiz proqramımıza Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Bugün çox insanlar var ki, mədə xərçənginə əziyyət çəkirlər. Çox təəssüflə qeyd edirəm. Ona görə ki, vaxtında həkimlərimizə müraciət etmirik. Endoskopiya olmuruq. Endoskopiya zamanı əgər sizdə hər hansı bir virus aşkarlanıbsa, helikobakter, atipik hüceyrə, xoralar, polip varsa, mütləq biopsiya olunun ki, tez bir zamanda o xəstəliyin qarşısı alınsın. Bunun əlavə, diz oynaq ağrısından əziyyət çəkirsinizsə, mütləq Bioloji Təbabət Klinikasına müraciət edin. Ən müasir cihazlar vasitəsilə tətbiq olunan, görürsünüz, fizioterapiya var, urologiya, ginekologiya, onkologiya, bütün şöbələrdə çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə inteqrativ tibbin sirləri ilə müalicə və müayinə edirlər. İndi isə reklam ayrılaraq daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Bax belə əzizlərimiz, proqramımız davam edir və studiyamızda dəyərli qonaqlarımızla həm söhbəti. Ümumiyyətlə, istərdim ki, Səadət Komissarı, sizə belə bir sual verim. Deyir, hər bir insanın o xatırladığı, yada saldığı və bəzən kövrəldiyi, bəzən üzünə təbəssüm yaradan xatirələr olur da. O sandıq ədəbiyyat deyirlər şairlərin dilində. Sandıq ədəbiyyatınız var mı, saxlamışsınız mı və bugün xatırlayırsınız mı? Var. Laf gənclik dövrümdən. Aha. Biraz irəli getsəm, laf orta məktəb dövründən. Bəli, var. Oxuyam mı? Oxuya bilərsiniz. Qismətin deyiləm. Gecə gündüz hey dolandım başıma. Hara getdim, orada çıxdın qarşıma. Ulduz tək parladın cavan yaşıma. Tez söndüm. Qismətin deyilmişəm ki. Gözündə bəbək tək məni qorudun. Sənin gözlərində yatdım, uyudum. Tərtəmiz saf idim. Şəffaf su idim. İçmədim. Qismətin deyilmişəm ki, sən bir yana getdin, mənsə bir yana. Qaldıq həsrət ilə hey yana-yana, eşqimiz dillərdə döndü dastana. Duymadıq, qismətin deyilmişəm ki. Keçdi, keçdi aylar keçdi illərə döndü. Axdı göz yaşımız sellərə döndü. Eşqimiz nəğməli çaylara döndü, bilmədik. Qismətin deyilmişəm ki. Ah çəkdik, ahımız dağlara düşdü. Bülbül tək meylimiz bağlara düşdü. Könlümüz o gözəl çağlara düşdü. Gecikdik,
qismətin deyilmişəm ki. Vüsal həsrəti ilə alışdın, yandın, səadətsiz günü bir heçə sandın. Nəhayət qocaldın, gəncliyi andın, söylədin, qismətim deyilmişsin ki. Nə gözəl, nə gözəl. Təşəkkür edirəm gözəl şeylərinizə görə. Könül, belə çox elə bil ki, fikirə getirdin, nə oldu? O deyir, gözüm yol çəkir, şeiri dinləyir. Yaman belə, həqiqətən. Biraz duyğulandım bu şehir. Ben biraz çok kövrək insanım. O deyir incəsənət insanları biraz kövrək olur. Kövrək olurlar. Biraz yok. Yok, həqiqətən elədi. İndi hər bir insanın taliyində qisməti olmayan insan var da. Bəli. Baxırsan, hə, qismətin olmur. Neyi niyəsən? O, demək ki, Allah yaxşı bilib də, məsləhət bilmir ki, gələcəkdə hər hansı bir ziyanlığı çəkməmək üçün deyir, yolun yarsınlar. O, mənimcə deyir ki, hər işdə bir xeyir var. Hər işdə bir xeyir var. İndi hansı infanı oxuyacaq? Nəyi təqdim edirik? İndi oxuyacam, biri sənsən, biri mən. Bunu bizim dəyərli qazimizin istəyi ilə oxuyuram. Elbin Bey. Elbin Babayevin. Elbin Babayevin, bəli. O, mənim ifamda bu mahnını çox sevir. Düzdür, Aybən Saşmova, bizim dəyərli sənətkarımız, çox gözəl ifa eləyib. Yəni, mən onun ifasını belə deyərdim, sevmişəm. Bizim qazimiz də istəyinə, yəni mən bu mahnını ifa eləyirəm. Biri sənsən, biri mən.
sevdiğim ifalardan biri. Çok sağ olun. Özde elə bir ki bütün mahnılar seçib, bilir ki hansılarını sevir bacısı. Çok güzel könül. Allah sənin işləri babanda eləsin. Allah canını sağlam eləsin. Allah ruzini versin, xoşbəxt olasın. Ümumiyyətlə, hər şeyin ən gözəlinə, ən yaxşısına layiqsən. Mən bunu həmişə deyirəm. Və tamaşaçılarımızdan SMS-lər var. İstəyirəm, Könül xanımcı xoş sözlər yazanlara və bizim dəyərli Səadət xanıma xoş sözlər yazıblar, Rəsula yazıblar. Çox sağ olun. Bir cür qonaqları biz hər səhər baxırıq, sevirik, izləyirik. Anam izləyir. Səhsatov aça bilməyəcəm, amma... Buradan sağlayıram amazı. Anam deyir, könül oxuyur. Bilirəm ki, ona görə yazdı. Bizim dəyərli qonaqlarımıza yazıb xoş sözləri. Biləsivardan tamaşaçımız yazıb. Sizi çox sevirik, sevə-sevə izləyirik və qonaqlarınıza salamlar. Könül xanıma xoş sözlər yazıb. Sağ ol, Könül. Çox sağ olsun. Sağ olsun. Deyir, özü xüsusi xahiş edirəm, oxuyun baş üstə. Hə, digər tamaşaçımız, bizim daimi tamaşaçımız Oqtay bəy yazıb. Taşkənddən ömürgün yoldaşı ilə bizi izləyirlər, Şəhla xanımla salamlayırlar və dedilər ki, bu qızı çox sevirik, xahiş edirəm, onu oxuyasınız. Yəni, bu özbək dilində yazıb, rus dilində nədirsə, mən tərcümə edirəm ona görə. Çox sağ olun, Allah sizdən razı olsun, Allah sizin canınızı sağlam eləsin, evdəkilərimizlə sizi izləyirik. Çox sağ olun, inşallah xeyir işimizə dəvət edəcəm könül sizi. Buradan Taşkəndə gedəcəyik. Özbəkistanda yazıblar bizim daimi tamaşaçılarımız, hə, xeyir işə çağıracaq sizi. Digər tamaşaçımız yazıb, sizi çox sevirik, Xuraman xanım, çox sağ olun, gözəl sözlər, hamısını oxumuram. Çox sağ olun, təşəkkür edirəm, Könül xanımı sevirik və Rəsula salamlar söylədilər bizim dəyərlimizə. Xızıdan yazıblar, SMS-inizi uzun yazmayın da, qısa yazın, onun hamısını oxuyamayın da, küsməyin, sonra da görürüm, silirlər. Çatdırmaq olmur, demək, nə edeyim, mən hamısını necə oxuyum. Amma yenə də sağ olun, əziyyət çəkirsiniz, vaxt ayırırsınız, SMS yazırsınız. İndi təbrikləriniz də olsa səsləndirəcəm, çox sağ olun. Amma bunun hamısını oxuya bilmirəm. Səadət xanım, sizin şeirlərinizi sevən bir şair də yazıb ki, mən də onu çox sevirəm, Allah onu var eləsin. Vəsilə Quliyeva, bizim dəyərli, gözəl müğənnimiz bizi izləyir, salamlayır. Sağ olsun. Vəsilə xanım deyir, Səadət xanıma da salamlar çatır. Biz də ona salam deyirik. Könülü də sevdiyini deyir, Könül, səni çox sevirəm. Rəsul da gözəl ifaçıdır və deyir ki, ona hər zaman dəstək olmaq lazımdır ki, sevənləri çox olsun. Hə, Rəsul. Mikrofon ötürəyə görə Rəsul nə deyir? Rəsul deyir ki, mən oxuyanda deyil, oxuyuram ki, deyir, hamı deyir, sevə-sevə üzrə qalır. Rəsul, bəzən olur ki, bu efirə çıxan insanları bir də görsə ki, mənəm-mənəm bir sevgi yaranır, onda haradasa olanda onun tamamlanır, biraz da başqa cür olurlar. Yox, elə, mən elə deyiləm. Elə deyilsin. Mənim elə xəmrim elə yox, əzəldən durub, indi bu nə olacaq ki? Nə yox, bu yox, valla, elə deyil. Mikrofon yaxın tutaq, zəhmət olmaz. Əsas odur, bəli, razıyam sizlə. Yox, çox özü tamaşaçımız SMS-i zəng vurmayın. Eşitdim, bu yaxınlarda da bir xeyir sad olar, xeyir iş olacaq. Allah həmişə toylu bir satlı günləriniz olur əsin. Oğlunuzun da səsi vardır, səhv etmirəmsə, yoxsa... Hə, ola üç dənə oğlandı, üzr istəyirəm böyüklərdən. Allah saxlasın. Allah saxlasın. Biri evlidir, ikisi subaydı. Səsləri varınca oxumurlar. Ali müəllim deyir, birinə söz vermişəm, müğənnə eləyəcəm. Birinə indi burada mənlə gələnə söz verim, Ali müəllim deyir, görəm, niyə eləyim? Amma bir söz deyim də sizə, Ali müəllim dedisə, inan o gözəl alınır da, yəni onda elə bir o, bilmərim nə cazibəsi var, nə hansı bir qüvvədir, kiməsə nəsə deyir, inanın ki, çox gözəl alınır, yəni onun gələcəyini özü görür. İnşallah. Əgər onu Ali müəllim deyibsə, deməli, yaxşı olacaq. Mən ümid eləyirəm, yaxşı olacaq. İnşallah, Allah xeyirli evlad eləsin və Allah canını sağlam eləsin. Çox gözəl. Mən tamaşaçımızın biri yazıb ki, Səadət xanımın şeylərini dinlədim, biraz kövrəldim. Çox sağ olun, kövrəlməyə ehtiyac yoxdur. Allah canınızı sağlam eləsin. Səadət xanım, bax, deyirlər ki, hər bir insanın bir dünyasında onun özünün sevdiyi bir rəng var. Amma rənglər belədir də, gözə görünən rənglər də var, görünməyən rənglər də var. O görünməyən rənglər, onu şairlər görür, yazıçılar görür, o zəngin təfəkkürə malik olan insanlar görür, o görünməyən rəngləri görür də. İzah edə bildim də fikrimi. Bax, mənim çox maraqlıdır ki, sizin dünyanızın rəngi nə rəngdədir? Mənim dünyanın rəngi çəhrəy rəngdədir.
Mən xəyallarla da fikirləşəndə, keçmişə də qayıdanda çəhrayı görürəm. Hər şeyi çəhrayı? Çəhrayı görürəm. Nə gözəl. Gəlin gecə yonda o çəhrayı rəngdə şeirimizi dinləyək. Buyurun. Xəyallar şeirini oxumaq istəyirəm. Buyurun. İcazə istəməz qəlbə girəndə, əlvida demədən gedər xəyallar. Bir dünya yaradar göz önündəcə, göydə bulut kimi süzər xəyallar. Qarşımda açılar sehirli aləm, önümə uşaqlıq gələr dəmbədən. Ayırar özümdən, aparar hərdən, mənə ağışına alar xəyallar. Gəlincik oynadıb evcik quraram, kəpənək dalınca bağa qaçaram, qayalar atlayıb, yollar keçərəm, qarğıdan atımı çapar xəyallar. Gənclik naz eləyib keçər astaca, ilk sevgi, məhəbbət dinər astaca. Qarşımda ağaçlar çiçəkləyincə, başıma gül çiçək, səpər xəyallar. Bir də sizin həmişə yüzünüzdə bir gülüş var və başqasının da gülümsəməsi sizə xoş gəlir. Ona görə sizə bir... Doğru deyil. Gülməsəm ölərəm, əmən. Hər şey gülmək lazım. Ona görə də sizə bir gülüş. Gülümsə, gülüm, gülümsə. Buyurun. Buluddan boylanan parlaq günəş tək. Gülümsə hər zaman. Gülüm, gülümsə. Sevinç bəxş eyləyən parlaq gülüş tək. Gülümsə hər zaman. Gülüm, gülümsə. Əridər ürəkdən, əridər buzu. Qayıdar həyatını həm dadı, duzu, qayıdar ömrümün, baharı, yazı. Gülümsə hər zaman, gülüm, gülümsə. Böyük hədiyyəyə taydı təbəssüm. Ulduzdur, parlayan aydı təbəssüm. Məlhəmdir, doğadır, paydı təbəssüm. Gülümsə hər zaman, gülüm, gülümsə. Gülümsə hər zaman, gülüm, gülümsə. Deyirəm, gülüşümüzlə sədəqə verməyə bacarıq. Haydi da, bu da. Özü bir hədiyyədir. Çox gözəl, mən də sizin üzrünüzdə təbəssüm istəyirəm. Tamaşaçımız yazıb, tamaşaçımız bizi izləyir, gözəl sözlər yazıb. Əli Vahid Çayla. Yazıb ki, Xurama xanım, Könül xanıma deyin görün, məni tanıdı mı? Tələbəlik illərindən tanıyıram onu. İki bacı idilər, mənim tədbirimdə də oxuyublar. O biri bacısı haradadır, çox xahiş edirəm, deyərdir, sənətdədir mi? Deməli, Əli Vahid Çaylı şairdir. Şair, publisist, onun böyük tədbiri olub. Bəli, sənətdədir, Yaqud Xəlilzadədə, o da sənətdədir. Pedagog da özü də, gözəl. Mikrofon alın, mən elbim üstə mikrofon. Bəli, yəni o da sənətdədir, yəni oxuyuruq da, toylara da gedirik. Sadəcə biraz işləri ilə əlaqədər çıxa bilmir, amma inşallah çıxacaq. Bəli, pedagog kimi çalışır, fəaliyyət göstər ona görə. Hə, indi isə nə edək? Demək, Rəsulda növbəti bir ifa eşidək. Sonra Könül xanımdan suallarım olacaq. İlləri bir günə necə sığdırdım Mənə də söylə, mənə də söylə Mən də biləyim Həsrətin acısını necə dindirdim Mənə də söylə, mənə də söylə Mən də biləyim Yüreğin ince ince sızlamadı mı? Gözlerin gizli gizli ağlamadı mı? Mene de söyle, mene de söyle, mene de söyle, ben de dileyim. Yüreğin ince ince sızlamadı mı? Gözlerin gizli gizli ağlamadı mı? Mene de söyle. Mənə də söylə, mənə də söylə, mən də biləyim Sənə yalvarmışdım sənə
senden başka kimse, kimsem yok demiştim. Ben indi uzakta, hasret içindeyim. Sen yoksun yanımda, hayalındayım. Yüreğin ince ince sızlamadı mı? Gözlerin gizli gizli ağlamadı mı? Mene de söyle, mene de söyle, mene de söyle, ben de bileyim. Mene de söyle, ben de bileyim. Yüreğin ince ince sızlamadı mı? Gözlerin gizli gizli ağlamadı mı? Mene de söyle, mene de söyle, mene de söyle. Yok demiştim. Ben indi uzakta, hasret içindeyim. Sen yoksun yanımda, hayalındayım. Yüreğin ince ince sızlamadı mı? Gözlerin gizli gizli ağlamadı mı? Mene de söyle, mene de söyle, mene de söyle, ben de bileyim. Teşekkür ederim Rəsul, çok sağ olun ifanıza göre. Səadət xanımın oğlu bizi izleyir, həkim oğlunuz. Salamlayıram, Allah can sağlığı versin. Həkimlerimize ne deyə bilərik? Əlləriniz şəfalı, dərmanlarınız düşərli, sözləriniz hər zaman keçərli olsun. Allah sizi var eləsin. Könül, bax, müəyyən bir dövrdən sonra hansı mahnı ilə yaddaşlarda qalmaq istərdiniz? Hansı mahnı ilə? Onu inansız hələ bilmirəm. Onu indi İnşallah yani yeni. Mesela siz hansı mahnını oxuyursunuz o an? Bizi necə de elə bir ki insanın ruhunu silkeleyir. Yani yaxşı mənada kimi dindirsən başlayır onu zümzüm edir. Bəlkə də onu İndi yani hal-hazırda bayaq ilk elədiyim Arif Səlmovun bəstəsi olan Yaxşı ki varımsan. Yaxşı ki var. O mahnını mənlədir. Çünki hamı deyim, daha çox istəyirlər. Harada olaram deyirlər ki, Könxan bir də o mahnını oxu da. İndi gələcəkdə Yani bilmirəm. Yani inşallah yeni ifalar olacak. Belki de yeniliklər olanda bilmək olmur. Bilmək olmur. Daha Aha. çok hansı seviləcək. Yani hal-hazırda yaxşı Peşiman. Ki varımsan. Peşimana. Alimi hiç de başa düşmədim. Alimi. Hə, alim məlim de mənə yəni, bir mahnı mənə məsləhət görüb. Allah Aha. bizim dəyərli sənətkarımıza, yəni Şəfiqə xanıma rəhmət eləsin. Yəni onun bəstəsidir. Yəni Alim. Alim müəllim onu mənə məsləhət görüb. Aha. O mahnının adı belədir. Peşimanam, peşimana nə deyim? İnşallah, yəni sözləri kimi? Sözləri Hüseyn Arifindir. Allah rəhmət eləsin. Yəni indi inşallah qulaq asmışam yəni o mahnıya. Çox həqiqətən çox gözəl bir mahnıdır. Yəni inşallah yəqin ki onu da düzdür, həzin mahnıdır. Şən deyil. Yəqin ki, inşallah tamaşaçılar o bəstəndə mənim ifamda sevərlər. Bir de təkrar həyatıma girmə. Təkrar həyatıma girmə. Bəli. Bülent Ersoy'un. İnşallah o da olacaq. Çox gözəl. Bəlkə deyirəm bu sizi sevənlərə, bayaqdan SMS yazanlara, gözəl söz deyənlərə bir canlı-canlı ifa, bir muğam oxuya. Canlı-canlı.
baş üstə. Könlümüzü xoş edək. İndi bu hal-hazırda oxuduğum qəzəl, şeir daha doğrusu Allah rəhmət eləsin, Zəlimxan Yaqubundur. Yəni bu o qədir bilməzlərə aid, belə deyək. De gəlsin. Bu çiçəyin qədrini biz olub getsə gec olacaq. Bu çiçəyin qədrini biz olub getsə gec olacaq. Qara yerlər, ağ güllərim yolub getsə gec olacaq. De bu çəmənə sözünü tut bu dağlara üzünü, qor bulağın gözünü dolub getsə gec olacaq. Haqqı bir bil, biri saxla, ocağa döyün, pisi saxlayam. Zəlimxanı diri saxlayam, ölüb getsə gec olacaq. Ayam, anaman, abalamayım. Həqiqətən hər bir kəsin vaxtında deyir ki, barışmadı. Barışmadıq, nədən oldu? Canlı-canlı. Hicran düşdü aramıza, barışmadıq nədən oldum. Əhd-i peyman bağlamışdıq, görüşmədik nədən oldum. Əhd-i peyman bağlamışdıq, görüşmədik nədən oldum. Qədrini gec biləcəyik, yükünü böləcəyik. Qadrini geç biləcəyik, qəm yükünü böləcəyik. Küsülümü öləcəyik, barışmadıq nədən oldum. Küsülümü öləcəyik, barışmadıq nədən oldum. Nədən oldu, nədən oldum. Görüşmədik, nədən oldun, nədən oldu, nədən oldu, ay yarım, barışmadıq, nədən oldu, ay aman, aman. Bəzən, bəzən, bax, bəzən bu dənələrə desin, bir dən canlı de, səsim yerində deyə, səs ara qacır, səs yerində olurdu. O, valla, bəhanədir. O, bəhanədir, bəlim. Elə Zəlimxan Yaqubdan dedin, mən Zəlimxan Yaqubun poeziyasını, onun ədəbiyyatını, xalq şairi, xalqın şairi Zəlimxan Yaqubun şeirlərini, ədəbiyyatını həmişə çox sevmişəm. Onun gözəl bir fikri var idi, deyir ki, insan ömürdə, hər birimiz bilir ki, insan ömrü fəsillərə bənzəyir. Yəni, bu ömrün qışı da var, yayı da var, payızı da var, yəni, amma nədənsə xalq şairi, xalqın şairi Zəlimxan Yaqub insan ömrünün o fəslini üç yerə bölüb. Deyirdi ki, gəlin yaydı, qız bahardı, qarı qışdı. Yəni, bu üç fəslə bənzədirdi. Allah rəhmət eləsin. Doğrudan onun ədəbiyyatı çox gözəl, çox genişdir. Və siz bütün şeirlərdə gözəl. Bütün şeirlərdə. Hər bir şeirlərdə bir hikmət var, bir məna var. Bəli. Hə, Azad Zamanov bizim dəyərlimiz izləyir və könül deyir ki, mən onu xüsusi dəstəkləyirəm. Yəni, onun ifasını, Rəhsula da dəstəyəm deyir. Çox sağ olsun, yəni... Dəyərli sənətkardır, gözəl insandır. Yəni, burada mən də onu salamlayıram. Xalq artisti Gülyaz xanım Məmmədova. O, nə gözəl. Sizləri dəstəkləyir, nə gözəl. Onu da burada salamlayıram. Yəni, Allah var eləsin. Sevirəm Gülyaz xanımı da bütün mahnıları. Səadət xanıma da salam var, Rəsula da salam var. Yəni, səhər-səhər bunlar hamısı enerji verir insana. Zahidə Günəş, bizim dəyərlimiz, gözəl müğənnimiz salamlayır. Hər kəsə uğurlar arzulayır. Biz də salamlayırıq. Mən həmişə deyirəm ki, o insana ki, xoş söz deyirsən, bəlkə də yaxşı görsənmirsən, amma o insana ki, bir pozitiv enerji ötürürsən ki, bugün çox gözəlsən, inanın. İnsan xoşbəxt olur. Həm xoşbəxt olur. Könül nə xoşbəxt edir? Məni nə xoşbəxt edir? Oxumaq. Mən oxuyanda çox xoşbəxt oluram. Hər şeyi unuduram. Hər şeyi unuduram, bəli. Ola bilər əsəbi də ola bilərəm, kədəri də ola bilərəm. İnansız oxumaqla hər bir şey unudulur. Dəf edirsən, gedir. Bəli. Əsas odur. Məni xoşbəxt edən sənətimdir.
Ne güzel. Mən də arzu edirəm ki, bu keşməkeşli ömür yolunda, çünki incəsənət aləmi elədir ki, keşməkeşli de yıxılırsam, dizin çox qanıyır. Çətindir. Çox çətindir. Kənardan ilə asam görür. Kənardan baxan insanlar deyir, ay ne güzel, oxuyur da deyir, keyfdəsən deyir. Mənim özümə deyirlər ki, maşallah oxuyursan, bütün günü konsertdəsən, toydasan, orada buradasan. Deyirəm ki, sizə asan görsənir, amma elə deyir, çox çətindir. Həqiqətən də. Əziyyətli sənət. Doğrudur. Mən sizə razıyam. Kənardan asan görsənsə də, amma çox çətinliyi, gözə görünməyən tərəfləri var ki, hansı ki onu bacarıb, o deyir, bəzən deyir, yağışa girirsən, dənizə girirsən, amma yağışdan gərək qorxmayasan. Bəli. Dənizdəsən, dağda. Bəli. Hə, həm də ki, siz Beynəlxalq Muğam Mərkəzinin solistisiniz də. Bəli, orada da fəaliyyət göstərirəm. Yəni, bizim... Könül tələbələrim var mı? Gəlib sənə müraciət edirlər ki, məsələn... Bəli, tələbələrim də var. Yəni, müəllimə kimi də fəaliyyət. Bəzən olur ki, məsələn, toyda gördülər, ya bir tədbirdə gördülər, deyilər, mən də istəyirəm, oxuyum, yəni belə müraciət. Bəli, yəni, yaxınlaşırlar valideynlər ki, yəni, istəyirəm mən də övladımı musiqi məktəbinə qoyum. Mən də deyirəm, gəlin, yəni, müraciət eləyin. Səsi öyrədim. Olan da, olmayan da gəlir də indi. Bəli, səsi olan da var, olmayan da var. Yəni, seçirik də. Hı-hı. Yəni, səsi olmayanları seçmək. Amma siz indi fikir verirsinizmi ki, uşaqları seçirik. Çox insanlar artıq istəyir ki, evladları müğənni olsun. Bəli, əsas... Əvvəl elə deyildi amma. Əsas istedadlı. Yəni, valideynlərin çoxu deyir ki, elə bunun səsi oldu olmadı, oxusun, yox, müəllimə. Sən deyil, dəş keçin, olsun səsi var. Qoy öyrənsin, qoy bilsin. Amma deyə bilmirsən ki, axı bunun istedadı yoxdur. Hı-hı. Baxırsan ki, uşağın da həvəsi yoxdur, yəni məcbur gəlir. Başa düşdüm. Gəlin reklamlara təşəkkürümüzü bildirək, sonra yeni söhbətimizə davam edəcəyik. Əzizlərimiz, əziz izləyəcəyimiz proqramımızda Bioloji Təbabət Klinikasının təşkilatı dəstəyi ilə baxırsınız. Son zamanlar uşaqlarımızda yaddaş zəifliyi yaranıb. Boylarının, məsələn, cırtdan boydular, yəni boyları uzanmır. Bundan əlavə autizmli sindromlu uşaqlarımız çoxalıb. Yaddaş zəifliyi, skalyoz, kifoz daha çox müşahidə olunur uşaqlarımızda. Odur ki, əzizlərimiz vaxtında Bioloji Təbabət Klinikasına müraciət edə bilərsiniz. Demək, ən yüksək deməli, avadanlıqlar var ki, dəqiq diaqnoz, müalicə və müayinə etmək mümkündür. Efirdə görürsünüz, fizioterapiyada, urologiyada, andrologiya, ginekologiya, onkologiya, bütün şöbələrdə çalışan həkimlərimiz biotənzimləyici preparatlar vasitəsilə, inteqrativ tibbin sirləri ilə, Alman metodu ilə müalicə və müayinə edirlər. Odur ki, elə bu sabah proqramının adına müraciət etsəniz, endirimlə müalicə olunacaqsınız. Allah hər kəsə şəfa versin. İndi isə reklama ayrılırıq, daha sonra buradayıq. Hə, əzlərimiz, proqramımız davam edir, yavaş-yavaş yekunlaşdırırıq və mən istərdim sizin hər birinizə təşəkkür edirəm, çox sağ olun. Hə, demək, Səadət xanım, şiirləriniz çox gözəldir. Həmişə yazın, yaradın, Könül xanım, sizə də minnətdarlığımı bildirəm. Çox gözəl ifalar səsləndirirsiniz. Rəsul da ki, həyatda uğurlar arzu edirəm. Mikrofonu. Səadət xanım, bir gözəl şiirinizi eşidək sizin. Xurana xan, indi qış fəsli deyil də, amma şeirin adı qar yağırdı. Ha. Amma o qar yağır, o təkcə qarı tərənnüm eləmirəm. Orada Qarabağı, alınmış yerlərimizi, şəhidlərimiz tərənnüm olunur. Ona görə bir qar yağır şiir oxumaq istəyirəm. Həm də bu qar yağır şiiri sosial şəbəkələrdə çox kliplər, kimi çəkdirək. Bəli, mən də gördüm və baxdım, o anda düşündüm ki, şeylərinizdə daha çox yol, bulud, yol, göyüzü, yarpaq var. Hə, yəni, çox... Ömrünüz də bunlardan hansılardır? Onu da deyin keçək şeirə. Necə? Yaz olar. Yazdı. Yaz olsun. Nə gözəl havadır, nə gözəl səhər. Nə sazaqdan, nə çoğundan yox əsər. Elə bil ki, bir tablodur, bir əsər, göydən yerə ağ topalar gür yağır, qar yağır. Ağ yorğan sərlib yerin üstünə, salam olsun bu gözəlin şəstinə, üzeyrin, natavanın üstünə. Azad olmuş Qarabağa bar yağır, qar yağır. And içdilər bu vətənə, bayrağa, kəsilmiş ağaca, quru budağa, aranına, uca dağa, yaylağa, şəhid qanlı bu torpağa nur yağır.
qar yağır. Təşəkkür edirəm. Çox sağ olun. Ötürək mikrofonu, Rəsul, buyurun. Bax, bugün siz ifa etdiniz, ifalarınızı da dinlədik, minnətdarlığımı bildirirəm, hər zaman sizə uğurlar arzu edirəm və yorulmayın, davam edin. İnşallah, planlar çox, arzular çox. Arzularınız çox, hansı arzulardır? Mahnı yazdırmaq arzularım var, yaxşı kliplər olsun, inşallah. Arzular tükənmir ki. Biraz da duet də oxuyarsınız. İnşallah, Könül xanımla bir dənə qəşək duet oxuyaram. İstəsə, həlbəttə. Könül istəyirsən duet oxumağa, razısa. Fikri yoxdur. Problemi. Bak gördün ki, dəqiqə mən şərait yarattım siz. Gözəl, gözəl. Çox sağ ol. Ötürək mikrofonu Könül xanıma da, Könül xanımın da fikirlərini alaq. Könül, duet oxumaq yəni planında var mı? Duet deyəndə, yəni efirdə ancaq bacımla bərabər oxumuşam. Yəni belə sırf hələ ki, yəni heç kimdən duet oxumamışam. Yəqin ki, təkliflər gəlib də yəqin ki. Bəli, bəli, sənət. Bəli, burdan gəldi, Rəsul bəy deyir, mən istəyirəm Könül. Sənət yoldaşlarımla inşallah ifa eləyərik. Bəzən olur ki, məsələn, o duet ortağı ilə, məsələn, o tanınmayan adamlar da olur, gəlir, biraz məşhurlaşan. Ondan sonra deyir, yox, mən tək oxumaq istəyirəm. Elə bir şeydir. Elə adamlar da var, bəli. Amma, yəni, gözəl bir şeydir duet oxumaq. Yəni, duet oxuyan insanları da, yəni, tələbat çoxdur. Yəni, inşallah, yəqin ki, mən də ifa eləyərəm. Yəni, sənət dostlarımdan təkliflər çoxdur. Hə, nə gözəl. Mən də arzu edirəm ki, təkliflərini reallaşdırasan. Sənə uğurlar arzu edirəm. Çox sağ olun. Sən gözəl xanımsan. Sağ olun. Dəvətiniz üçün bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun, yəni, dəyərli qonaqlarla mənə dəvət elədiniz. Bilirsiniz ki, mən çox danışmaqla aram yoxdur, amma bugün nədəsə... Ürəyim doldu, danışdım. Bugün danışdım. Yəni, mövzu sırf xoşuma gəldiyi üçün, yəni, ona görə dedim, qoy danışım, susmuyum. Məsələn, yalansız ömür arzu edirəm. İnşallah. Çox gözəl, Könül, sən çox yaxşı qızsan, sənə uğurlar arzu edirəm. Mərd qızsan, mən mərd insanları sevirəm. Zəhmətkeş insanları, zəhmətkeş xanımları, halal çörəyi qazanı o. Deyir, heç vaxt yıxılmadım, heç vaxt sınmadım. Bax, o cür xanımları sevirəm və dəstək edirəm. Yıxılmadım, ayaqdayım. Yıxılmadım, ayaqdayım. Çox gözəl, Səhədət xanım, sizə nə arzu edərəm? Arzu edərəm ki, həmişə yazın, yaradın. O deyir, yazıcı deyirlər, nə qələm səndən bezsin, nə sən qələmdən bezəsən. Həmişə yazıb yaradasan. Sağ olun. Mikrofonu ötürək, Rəsul müəllimlə də bir sağ olaşaq. Bu günlük sağ olaşıraq. Sağ olun, minnətdarım dəvətinizə görə. Qonaqlarımızda yenə salam verirəm. Çox xoş oldu mənlə. Allah haqq, bunlarla bir yerdə olmalı. Sağ olun, Allah razı olsun sizə. Təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm geyinmə görə. Bəli, əzizlərimiz, əziz xanımlarımız gözəl görsənmək istəyən sadə, toy, ziyafət geyimləri, sport stilində geyimlər hamısı Sarina'da, Mərkəzi Plazanın 1-ci mərtəbəsində müraciət edə bilərsiniz və mənim adımdan kim getsə endirimlə istədiyi geyimləri əldə edəcək və çox sevdiyim dəyərli xanımımız Könül Xəlilzadənin ifası ilə ayrılırıq. Buyur.
yaşmışım galiba.